Azərbaycan Müdafiə Nazirliyinin bugün yaydığı bəyanatda altından qırmızı xətt çəkilən məqamlar mövcuddur. Bir daha Rusiya sülh məramlarının burada müvəqqəti olduğu vurğulanır. Rusiya sülh məramlarının məsuliyyət daşıdığı bildirilir. Moskvaya xəbərdarlıq olunur. Ermənistanın yeni müdafiə naziri Arşak Karapetyana Tanoyanın aqibəti xatırladılar. Antiterror xəbərdarlıq edilir. Əslində bu 4 bəndin heç biri mahiyyətcə eyni deyil. Bundan əvvəl də rəsmi Bakı Ermənistana və Rusiyaya analoji mesajlar göndərib. Yeni olan isə Müdafiə Nazirliyi tərəfindən son proseslər fonunda məsələyə nöqtə qoyulacaq mövqenin sərgilənməsidir. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialdır.